Hörmətli dostlar, hər vaxtınız xeyir, sinamın salamıyla təqdimat üçün sözü verirəm Gəncə Regional Mərkəzin rəhbəri Naib Məhəmmədə. Çox sağ olun, Nazım. Mən bugün Haqq Ədalət Partiyasının Regional Mərkəzində toplanan və gələn hər bir kəsə öz təşəkkürümü bildirirəm. Mən əqidədaşlarımsınız, partiyadaşlarımsınız. Bugün Nazım müəllim sizə və Elçinmək sizə zəhmət çəkib Bakıdan bura gəldiyiniz üçün sizlərə də təşəkkür edirəm. Mən bugün burada regional mərkəzin belə deyək, qərb bölgəsi üzrə sədrlər təşkil buyuruflar. Onları bir-bir sizə təqdim etmək istəyirəm. Əvvəlcə Qazax rayon Məqsəd Mirzəyev bugün üzrlü səbəbdən burada işlək edə bilmir. Yəni yoldadır, gəlib çata bilmədi. Maşından da hər nəsə problem yarandı. Aksafar rayonundan Əkbər Abbasov Aksafar rayonunun təşkilatımızın sədridir. Bir daha hoş geldiniz sizlere. Tovuz rayonundan Məzahir Tovuzlu Məzahir Bey. Sağ olun. Size de teşekkür ederim. Şəmkir rayonundan Dürgəm Əliyev. Çok sağ olun. Siz de Samıx rayonundan Boşun Buliyev. Ben sağ olun. Aksakal kimi yine hem teşkil ediniz anlasınız. Gədəbə rayonundan Alim Nağıyev. Bugün özünüz gözəl bilir ki, ilgili şəraitdən görə orada çok ağır bir zəng eləmişdim mənə ki, həqiqətən də o sınır bölgəsində yollarımız olduğuna görə gəlib çata bilmir. Bu da belə deyək ki, telefon əlaqəsi onlayn ilə əlaqə qura bilərik. Yəni gəlib çata bilmir. O da üzrlüdür. Daşkəsən rayon təşkilatının sədri Sadiq Mehdiyev xəstəliyi ilə əlaqədar olaraq başqa yerdə olduğu üçün o da bugün işlək edə bilmir. Söz vermiş ki, müavini işlək edəcəm. Yəqin ki, onlarda da hər hansı nəsə bir problemi dələqə qura bilmədim. Bunu açıqlayıb, gəlib çata bilmədilər. Göygöl rayon təşkilatının sədri Bahadur Əliyev, Bahadur Məlum Məsədə Qızı, çox sağ olun, təşkilat. Kəlbəcə rayon təşkilat sədri Rubail Nəsibov, çox sağ olun. Və iclasımızda iştirak edirlər Gəncə şəhərində regional mərkəzinin müavinləri Səfər Bayramov, indi köydən gəlir, çatır, işləmələ qədər olaraq gedirdi. Nuzadir, Əliyev buradadır, sağ olun. Və bizim regional mərkəzin Təftiş Komissiyasının sədri Sədəqə xanım Həsənova. Çox sağ olun. Burada iştirak edirlər. Və mən bir daha onu qeyd etmək istəyirəm ki, bugün çox şadam ki, mənim belə bir kollektivimlə var və sizlərin bu nizamla partiyamızın qoyduğu xəttdə hamı öz bacarığınla çalışmanızı bu suyuq gündə, bu gündə həqiqətən də nizam insan qaydalarında yerinə yetirib burada iştirak eləməyinizi bir daha təşəkkür edirəm. Mən o qədər gün onu da qeyd etmək istəyirəm ki, bizim partiya digər partiyalardan o bax, nəsə bax bu nizam intizam qaydalarına, hərbi bir qaydalarına görə seçilir. Bunun da bir dənə səbəbkarı var ki, bizim sədrimiz, cənab hörmətli akademik Əli İnsanov cənablarının qoyduğu bir xətt ki, nizam intizam qaydaları, onun təşkilatçılığı, bax bu yolda bizə göstərdiyi o belə də nümunələrdir ki, biz bugün nizam intizam qaydalarında burada iştirak edirik. Məqsədimiz bugün buraya toplanmaqda partiyamızın qoyduğu, qarşıya qoyduğu məsələləri müzakirə etmək. Onu da bir daha onu da qeyd edeyim ki, 3 noyabr tarixli, 4 noyabr tarixli partiyamızın o möhtəşəm bir qərarı oldu. Dövlətçiliyimizin barəsində, xalqımızla birlik barəsində, birliyimiz barəsində o təşəbbüs böyük bir rezonans doğurdu və doğrudan da dövlətimizin, xalqımızın yanında olmağımız üçün əsas stimul yaratdı. Bax, buna görə də yenə deyirəm, Nazım müəllim, bu işlərdə bizim idarə rəhbərimiz, Elşən müəllimimiz və digər Canxan müəllim və digər şəxslərin böyük əməkləri sayəsində bu məsələlər həyata keçirildi. Ona görə də bugün yenə deyirəm ki, partiyamız qarşıya qoyduğu məsələlərdən biri də yeni Respublikada, Ali Məclisdə
düzeltme golü artık kabul olunmuş partilerin hakkında, siyasi partiler hakkında karar var. Bu kararların gelen meseleler ve o partilerin artık ayakta kalmakta olmalı. Ben bir daha onu bildirmek isterdim ki bugün onların müzakeresi gidecek ve yeni planlarımız, yeni işlerimiz uğrunda sizlerle müzakere yapacağız. Ona göre bir daha taşınım. Buyurun Nazım Mellim'deki. İzir artık söz verin. Nazım Mellim, buyurun. Siz lütfen. Çok sağ olun. Teşekkür ederim. Sizin her birinize ayrı ayrılıkta söz verilecek. İlk önce o dine özüme bir borç bilirim ki, hürmetli sədrimiz Əli İnsanov salamlarını size çatdırıram. Bildiğiniz kimi Haqq Ədalət Partiyası artık 2 ildən çoxdur ki, dövlət qeydiyyatından keçdi. Bugün siyasi partiyalar haqqında yeni qanun layihəsi Milli Məclisdə artık 2-ci oxunuşdan keçib, 3-cü oxunuşdan sonra qərar qüvvəyə minəcəkdir. Müəllim müəllim qeyd elədiyi kimi, bu ayın 3-ündə, keçən ayın, noyabr ayın 3-ündə, 4-ündə İdarə heyətinin üzvləri yekdilliklə tarixi qərar qəbul edirlər. Hamınız ziyalı adamsınız. Dünyada, beynəlxalq aləmdə nə baş verir, hamısından xəbəriniz var. Bildiyimiz kimi 44 günlük müharibədə biz başqa partiyalar kimi ölkə başçısını yaşadık. Bizim Haqq Ədalət Partiyasının nizam naməsində, məram naməsində, qərbə, Avropaya, Atlantaya, inteqrasiyalar. Biz öz yolumuzla gedirik. Müxalifətçiliyimiz öz yerindədir. Heç kəsə satılmamışıq. Ölkə batısının xarici siyasətini dəstəklədik. Bu nədən ileri gəldi? Hamınız gördünüz ki, Soçidə, Rusiyanın prezidenti Vladimir Putin'in görüşdə Qarabağ məsələsi yenidən gündəmə çıxanda ölkə batısı nə dedi? Qarabağ məsələsi 2 il bundan qabaq tarixin arxivinə gedir. İlham Əliyevin belə cürətli çıxışı sanki bu solaxa şillə vurdu Putinə. Bu bir. İkincisi, görürük ki, İran sərhədlərimizdə hərbi təlim keçir. İranla bərabər Ermənistan, Rusiya, Fransa, bu dörtlər artıq Azərbaycana qarşı diş qıcırırlar. Fransa əndazədən çıxaraq Dağlıq Qarabağa 20 min ordu yeritmək istəyir. Müstəqilliyimiz təhlükə qarşısındadır. Belə bir vaxtda Haqq Ədalət Partiyası idarə heyəti yekdilliklə qərar qəbul elədi. Ölkə batısının xarici siyasətini dəstəklədi. Mənim salamlayıram sizi öz adımdan Gəncə Regional Mərkəzidə toplantıda iştirak edənlər adımdan. Sizin icazənizlə bugünkü toplantıda iştirak edənləri bir sizə təqdim edeyim. Gəncə Regionalın müdürü, rəisi, rəhbəri Mahir müəllim Vəliyev. Sağ ol, hörmət sənə. Gəncə rayon mərkəzinin mavini Müzadil Əliyev. Gənclər Təşkilatının sədri. Gənclər Təşkilatı. Regional. Regionalın. Ziyad Abbasov. Gəncə Təftiş Komissiyasının sədri Sədavət xanım Həsənova. Axsafa rayon təşkilatının sədri Əkbər Abbasov. Tovuz rayon təşkilatının sədri Məzahir Tovuzlu. Şəmkir rayon təşkilatının sədri Dildan Əliyev. Salamlar olsun. Göygöv rayon təşkilatının sədri Bahadır müəllim Əliyev. Sizlərə atəşin salamımı çatdırırım.
Kəlbəcər rayon təşkilatının sədri Rübai Nəsibov. Samuf rayon təşkilatının sədri Qoşun Əliyev. Salam edirəm. Eyni zamanda hörmətli sədri Həp Ali Məclisinin üzvü Elçin İsmailov iştirak edir. Mən bir-bir toplantı iştirakçılarından ən azından bir dəqiqə onları dinləməyinizi xahiş edirəm. Əsas işimiz təşkilatlanma işidir. Eyni zamanda sizin tapşırığınızla hansı ki onları müzakirə edirik. İlk öncə sözü verirəm Gəncə rayon təşkilatının mərkəzini sədri Mahir müəllimə. Bir daha salamlar, hörmətli sədrimiz. Bugün Gəncə Regional Mərkəzinin qərb bölgəsi üzrə toplantımız keçirilir. Toplantıda əsas məqsədimiz və məramımız partiyamızın qarşıya qoyduğu bütün tapşırıqların yerinə yetirilməsi və onların da bu devirə qədər olan müəyyən məsələlərimizin müzakirə, cari məsələlərimizin müzakirə olunmasıdır. Əsas məsələlərdən biri ondan ibarətdir ki, bizim 3 noyabr, 4 noyabr tarixli o tarixi bir qərarımızdır ki, onun mən bəyək də qeyd elədim yoldaşlarla həmlərindən ki, çox sağ olsunlar ki, yetkililiklə qəbul olundu partiya sədrlərimiz tərəfindən və dəstəkləndilər. Və bugün həmin o tarixi qərarımızı təbliğatı məsələlərinlə bağlı bir daha müzakirələr aparırıq. Bunların genişlənməsi, partiyamızın sıralarının genişləndirilməsi, qarşıdan gələn bütün məsələlərdə fəal iştirak edilmək məsələsi durur. Ona görə də mən təşəkkür edirəm sizə, yəni bizim sizin sayənizdə partiyamızın bütün məqsəd və məramlarının həyata keçirilməsində biz hazırız. Bir müsabəl əsiyyət kimi. Çox sağ olun. Həkim Gəncə Regional Mərkəzinin müavini Müzadir Məmin. Biz sizi salamlayırıq, hörmətli sədri. Biz də çalışırıq, tədbirləri təşkilat aparırıq. Sizin üçün dördü qəbul etdiyiniz qərardan tam razıyıq, dəstəkləyirik. Çox sağ olun, çox sağ olun. Bildiyiniz kimi gənclər bizim gələcəyimizdir. Gəncə Regional Mərkəzin Gənclər Təşkilatının sədri Ziyad Abbasov. Mən də anlayım, salamlayıram. Və Gənclər Təşkilatı olaraq onu bildirmək istəyirəm ki, 3-4 noyabr tarixli bəyanatımızı biz də gənclər olaraq tam dəstəkləyirik və bu yolda haqq ədalət partiyasına uğurlar arzulayırıq. Qarşıya qoyulan məqsədləri tam şəkildə yerinə yetirməyə hazır olduğumuzu bildiririk. Çox sağ olun. Çox. Gəncə Təftiş Komissiyasının sədri Səbaqət xanım Həsənova. Salam müəllim. Mən sizi dəstəkləyirəm. Dövlət səviyyəsində idarəçiliyinizi, xarici daxili siyasətinizi çox bəyənirəm. Facebook səhifənizdə varam, mümkün daxilində şəhərlər yazıram, layiqlar edirəm. Sizə uğurlar arzuladım müəllim. Çox sağ olun. Təşəkkürlər. Aksafa rayon təşkilatının sədri Əkbər Abbasov. Sənim sizi uğurlar arzulayacağım sizə. Az bir müddətdir partiya üzvü olmuşam. Təxminən bir keyfi sayılar. Ben az da olsa izləmişəm. Və sizin siyasətinizi dəstəkləyirəm. Sizə uğurlar arzulayacağım. Çox sağ olun. Sağ olun. Tovuz rayon təşkilatının sədri Şahinimiz Məzahir Tovuzlu. Əlbəli, mən sizi həm partiyamızın sədri kimi, həm də özümüzün, hamımızın bu qəlb solasının axsaqqalı kimi salamlayıram. Yəni, sizin attığınız adım partiyamızın mövqeyini təmsil edərək attığınız adım indiki vaxtda Respublikamızın hər tərəfdən düşmənlərlə nahat olunduğu bir vaxtda milli birliyə çağırışınız, dövlətimizin, prezidentimizin ətrafında birləşib, yəni yekun qələbəyə imza atmanız bu çox böyük işdir. Yəni, biz hamımız yerimizdəyik, Allah qoysa seçkilərə qabiliyyətimizi görürsünüz. Ancaq o Facebookda biraz nöqsanlar var, onlar texniki imkanımızın olunmasına əlaqədərdir. Ancaq praktik işlərimizi görürük, təbliğatımızı aparırıq, sözümüzü deyirik. Çox sağ olun.
Allah koysa her şey yaxşı olacaq. Allah sizə də can sağlığı versin, partiyamıza da yoxurlar. Sağ olun. Sağ olun. Şəmkir rayon təşkilatının sədri, həm də hörmətli sədir, bizim zabitimiz, hərbiçimiz İlqəm Əliyev. Hörmətli Sədir Əli müəllim, mən sizi daim dəstəkləyirəm. Alpın İqsas Adıboy tabiçində vaxtı xidmət etmək zabir kimi atdığınız bütün adımları dəstəkləyirəm. Eyni zamanda mənim əhatəmdə olan Şəmkirdə yaşayan minlərlə hərbi, ehtiyatlı olan hərbiçilər, məni tanıyanlar, onların ailə üzrə sizi dəstəkləyirlər. Xüsusilə də sizin axırınca çıxışınız tərəfimizdən çox bəyənildi. Göygöl rayon təşkilatının sədri aqsaqqalımız Bahadır müəllim Əliyev. Əli müəllim, sizi bir daha salamlayıram. Vətənimizin, xalqımızın bir aqsaqqalı kimi, Azərbaycan Respublikasının müstəqilliyi uğrunda mübarizə aparan bir şəxs kimi mən sizi dəstəkləyirəm. Yox ki, mən öz xalqım adından, öz partiyamızın adından deyirəm bu sözü sizlərə, həm də mən sizə sizin işinizdə uğurlar arzulayıram və sizə, bax, burada söz verirəm ki, mənim bir partiya sədri kimi bəlkə də çatışmazlıqlarım var. Çünki özüm də hiss edirəm ki, nələrisə çatdıra bilmirəm bəzilər, nə bilim, onların hamısını söz verirəm ki, necə layiqsə, elə yerinə yetirəcəm və növbəti belə bir görüşdə sizə xüsusi bir hesabat verməyə hazır olacaq. Mən sizi dəstəkləyirəm. Çox sağ olun. Kərbəcər rayon təşkilatının sədri Rübai Nəsibov. Çox sağ olun. Əli müəllim, ilk öncə mən sizi salamlayıram. Bir çox şey qeyd edin ki, Kərbəcər gəncləri və ziyarlar arasında çox böyük rəğbətə maliksiniz. İnşallah Allahın izni ilə. Mən ümid edirəm və bunu əminliklə deyirəm ki, bütün Kəlbəcər ziyalıları, yəni gənc ziyalılardan təbii ki, söhbət gedir. O, sizi dəstəkləyəcəklər, onlar həmişə sizin siyasətinizin, xalq üçün, millət üçün, dövlətçinin üçün apardığınız siyasətin arxasındadır və onlar həmişə sizə dəstəkdirlər. Mən də öz növbəmdə Facebookda, digər sosial şəbəkələrdə paylaşımlarımızı edirəm və təbii ki, inanın ki, təkcə Kəlbəcər arasında deyil, hətta Türkiyədən belə böyük dəstəklərimiz var, sizi dəstəkləyirlər və çıxışlarımızı diqqətlə dinləyirlər. Mən çox şadam ki, bu partiyanın tərkibindəyəm. Ümid edirəm və əminəm ki, Haqq Ədalət Partiyası gələcəkdə Azərbaycan xalqının bütün gənclərinin ümid yeri olacaq inşallah. Hər kəs bu partiyaya qoşulacaq və sıralarımız günü-gündən artacaq Allahın izniyle. Çox sağ olun, əlmək. Çox sağ olun. Hürmətli sədir, sizin tapşırınıza uyğun olaraq bir saata yaxındır ki, toplantımız davam edir.